Universitetlərdən danışasan və Bakı Dövlət Universitetini yad etməyəsən, ayıb olar, valla. Top 5-liyimizin birincisi əlbəttə Bakı Dövlət Universitetidir. Daim müxtəlif mövzularla gündəmdə olan Bakı Dövlət Universiteti Azərbaycan Xalq Cümhuriyyətinin bizə əmanətidir. Amma bu müqəddəs ocağı çevirib ediblər korrupsiya batalığı. Universitetin tarixində Yusif Məmmədəliyev, Şəfayət Mehdiyev, Murtuz Ələsgərov, Misir Mərdanov və bir çox rektorlar olub. Gər ki, bu rektorların içərisində tək Bakı Dövlət Universitetinin yox, eləcə də Azərbaycanın təhsili və siyasətinə biabırçı qalmaqalla düşmüş Abel Məhərəmov da var. Mən demirəm ki, ona qədər Bakı Dövlət Universitetində rüşvət yox idi, amma onun dövründə bu pik həddinə çatmışdı desək yanılmarıq. Universitetdə olan qanunsuzluqlara, tələbələrin kütləvi etirazları hələ 2014-cü ildə başlamışdı. Aksiya zamanı Abil Məhərəmovun əsabələrinin tələbələrə və jurnalistlərə xüsusi nəvazişi gözdən qaçmadı. Gəlin, niyə vurdunuz? Keçin, keçin, keçin. Görürsünüz, görürsünüz. Nə məsələdir? Toxunma, ay kişi. Aşağı, hamı aşağı. Keçin, keçin. Mən çəkirsən. Mən çəkirsən. Səni vurdum, gəlin, gəl şunu. Mərkəz, gəl bura. Məni vurdu, ha. Gəl bura, gəl, gəl. Məni vurdu. Qalatamın, Tağım Əlim, amma. Yorma, yorma, yorma. Tağım Əlim. Gəl, də nə qırdın? Canım oldu. Canım oldu. Canım oldu. Canım oldu. Jurnalistə elə sənin kimi adamlar da bunu edən deyən Abil Məhərəmov elə bilir ki, hamı onun qanunsuz əməllərinə göz yummalıdır. Özünün olmayan hörməti və dırnaqarası mühafizəsinin rəisi Mahir adlı şəxsin vasitəsilə kütləni sakitləşdirə bilməyəcəyini görən rektor polisdən dəstək istəyib vəziyyəti sakitləşdirməyə cəhd elədi. Ertəsi gün tələbələrlə görüşən Abil Məhərəmovun məsələni həll edəcəyi gözlənilsə də o əksinə gənclərə hədə qorxu gəlməyə başladı. Onun əlaltıları isə ağalarına güvənərək yenə də tələbələrə şiddət göstərməyə davam etdilər. Sən bu beşəyini qiymət alarım. Bu dəfə sən elə qovaram ki, izin burada qalmışım. Deyir, yetimin ahı yerdə qalmır. Qaragün rektor Hardin bilərdi ki, şəhid balasına dediyi səni qovaram kəlməsini bir gün onun özünə deyəcəklər. Bəli, Bakı Dövlət Universitetinin tarixində ən biabırçı rektor qovulması da Abil Məhərəmovun taleyinə yazılıbmış. Belə ki, 2018-ci il noyabrın 3-də Alaşükür Paşazadə başda olmaqla geniş tərkibli Azərbaycan nümayəndə heyəti xüsusi reislə İspaniyanın paytaxtı Madrid şəhərinə yola düşüb. Təyyarə 2 saata qədər havaya qalxa bilməyib. Buna səbəb isə sərnişinlərdən birinin nümayəndə heyətinin tərkibində yer alan Bakı Dövlət Universitetinin rektoru Abil Məhərəmovun 2 tonluq bagajı olub. Səfər iştirakçıları noyabrın 10-da Madriddən qayıdanda da eyni hadisə ilə üzləşməyə məcbur olublar. Yalnız Məhərəmova və onun ölkəmizin İspaniya krallığındakı səfir işlərinin oğluna məxsus 2 tona qədər yük boşaldıqdan sonra təyyarənin uçuşuna icazə verilib. Həmin yük onun səfir oğlunun şərab biznesinə aid çəlləklər olub. Şərab dolu çəlləklər kontrabanda yolu ilə Azərbaycandan İspaniyaya aparılır və orada şüşələrə doldurularaq qeyri-qanuni şəkildə geri qaytarılır. Sonra isə İspan şərabı adı ilə Məhərəmova məxsus şarlıq evlərində, restoranlarında və digər ticarət nöqtələrində satılır. Siz də oturub bahalı restoranda bu şərabı İspan şərabı sanıb, pəhpəhlə içirsiniz və arada hələ bir selfie də çəkib Instagrama qoyursunuz ki, varlı papanın kasıb qızı İspan şərabı içir. Həmçinin o səfər zamanı rektor Eurostar Madrid otelinin restoranında millət vəkillərindən biri ilə yeyib içdiyi vaxt dava salıb. Yalnız İspan polisi işə qarışdıqdan sonra dava dalaş dayanıb. Deyilənə görə bu millət vəkili Siyavuş Novruz olub. Bir hoylə. Səfər iştirakçılarından birinin dediyinə görə o gecənin səhəri tədbirin keçirdiyi salonda da utandırıcı anlar yaşanıb. Hələ də özünə gələ bilməyən Abel müəllim çıxış edərkən olduqca yayğın olub, məntiqsiz və rabitəsiz sözlər səsləndirib. Orada olan yerli və xarici jurnalistlər ötən gecə baş verənlərdən xəbərdar olan konfrans iştirakçıları öz aralarında pıçıldaşaraq onun hələ də ayılmadığını görüb, el dilində desək, rektorla təmiz mırtdaşıblar. Ha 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 ha
Bəs Abel Məhərəmovu özündən çıxaran o səbəb nə imiş deyilənə görə Azərbaycanın İspaniyadakı səfiri hörmətli akademikin oğlu Anar Məhərəmovla Şeyxin qudası Əli Efsən adlı iş adamı arasında olan ixtilaflar ucbatından baş verən bəzi hörmətsizliklər onu özündən çıxarıb. Abel müəllimin fikrincə, Əli Efsən ona və oğluna lazımi diqqət göstərməyib. Hətta Abel müəllim o gecə qeyzlənərək lovğa-lovğa söyləyirmiş. BDU elə-belə yer deyil, minlərlə gəncin, yüzlərlə ziyalının toplaşdığı bir müəssisədir. Əgər mən istəsəm, onların gücü ilə bir anda ölkədəki sabitliyi poza bilərəm. Həri səni. Xəstəsənsən. Abel Məhərəmov hətta şeyxi gecə yarı qaldığı nömrədən çıxararaq qudasına tərbiyə verməsi tələbi ilə restorana gətizdirib. 100 kərə demişəm, yatan adamı oyatma. O yataqdır. Hələ tapşırıb 8-in yarısında oyadarsan məni. Gəl indi bunu durquz görün. Şükür Allah, şirin yıxısı var yatıb. Yayırma, sən də bəsdir. Gene başa düşdü. Abalam, uşağım şirin-şirin yatıb da. Yat balama, yat. Uşağı yuxudan oğar elədi də. Allah. Bakıya geri dönəndə isə onun kitabı necə deyərlər bağlanmış oldu və ona bir vaxt şəhid övladına dediyi sözü dedilər. Amma səni qovaram yox, qovuldun dedilər. İşdən qovulandan sonra rektorun ortaya çıxan və hamını şoka salan var dövləti isə bu ali təhsil müəssisəsində rüşvətin hansı səviyyədə olduğunun sübutu idi. Rektor nə qədər cəhd elətsə ki, rəhbərliyin rəhmini qazansın, amma artıq qatar getmişdi. Təhsilimizin bərbad olmasının səbəbi onun tələbələrində deyil, çünki kifayət qədər aydınlarımız həyatını təhsilə, elmə vermiş insanlarımız var. Gər ki, biz onların da qədrini bilmirik axı. Ölkə elminin neçə-neçə alimi, həkimi, ixtiracısı Cəmil Həsənli demiş hicrət edir xaricə. Fərman Salmanov, Lütfizadə və daha kimlər. Öləndə ayılıb dünyaya car çəkirik ki, ay haray bizim alimimiz ölüb, gətirib pəhpəhlə fəxri xiyabana bastırıq və bunu özümüzə fəxir bilirik. Yanında yaşayıb yaratdığı firənglər, ingilislər onların ixtiraları ilə əllərində çiçək kosmosa gedir. Biz isə əldə çiçək fəxri xiyabanda onların qəbr üstünə gedirik. Şair demiş, sağlığında qiymət verin insanlara. Ey adamlar, ürəyimi siz dinləyin. Üst duran uşaqlara, qocalara, cavanlara, sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin yamanlara. Adamlar gərək bir-birinə vinmatinli olsun. Sən mənə vinmatinli olarsa, mən də sənə. İnsanlara qiymət demişkən, yanvarda daha bir qürur mənbəyimiz əsl Azərbaycanlı olan Məhəmməd Əmin Rəsulzadənin də ad günü idi. Onun ad gününə məmurların etdiyi dırnaqarası hədiyə isə əməli utanc idi. Rəsulzadənin barilyefini öncə oğurladılar, sonra bələdiyyə özü özünü oğru elan etdi. Göyə yaxşılıq edib yerinə təzəsin asacaqdılar, amma bu məkirli insanların əsl məqsədi aydın oldu. İki dəfə dəyişdirilən bu barilyefdə Məhəmməd Əminin adından tutmuş onun xidmətlərinə qədər hər şey səhv yazıldı və sonda elə adı və doğulduğu il qaldı bu barilyefin üzərində. Əslində o barilyefi asmasaz da olar. Lap Noxandakı heykəlini də sökə bilərsiniz. Gəncədəki büstü kimi üzərinə torba da keçirin. Bəlkə ürəyiniz sakitləşdi. Hay bədbəxtlər. Siz bir şeyi anlamırsınız. İnsan var, ona heykəl qoyurlar. İnsan var, özü heykəl qoyur. Məhəmməd Əmin Rəsulzadə onu sevənlərin ürəklərində özü üçün əbədi heykəl ucalda bilib. Vay sizin ağlınıza. Ey tarixi qürur mənbəyi olan Azərbaycan xalqı, düşünməyin ki, Hacı Zeynalabdinlər, Məhəmməd Əmin Rəsulzadələrin, Topçubaşovların ardı gəlmir, gəlir. Dövrümüzün mübariz Məsimovları, İlham Rəhimovları var, sadəcə onlara dəyər vermək lazımdır. Dəyər verək ki, kimliyimizi, insanlığımızı, xeyrxahlığımızı və tariximizi unutmayaq. Tarixdə yaxşı iz qoymaq ümidi ilə özünüzə və özümüzkilərə yaxşı baxın. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istiqlal zülmü altında inləyən əziz vətənimizdə 1918-28 Mayıs kimi yenidən doğacaqdır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar. Üç rəngli istiqlal bayrağını göçlərində gezdirən buradaki vətən ailəsi bizlərdən, orada hər cürə qorxu və təzyiq altında dərdləri istiqlal eşqi ilə çırpınan azadlıq ailəsi sizlərə candan selamlar göndərir. 28 Mayıs istiqlal qurbanlarının əziz ruhları hüzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həsrəti şairin beyti ilə dilə getirirəm.
Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa. Ey şanlı Azerbaycan!